vaxtınız xeyir. Mən Zahibə Nəzərova sizə iyul ayının 27-sinə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludu olacağı, ara bir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman, çiskin olacaq, şimal qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-25, gündüz 27-32 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti 24-26 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 28-33 dərəcə isti olacaq. Qarabağ bölgəsində hava əsasən yağmursuz olacaq, amma gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 15-20 dərəcə isti olacaq. Qərb bölgəsində də əsasən yağmursuz hava olsa da, axşam bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 29-34 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarına gəlincə, burada da yağmursuz hava üstünlük təşkil edəcək, amma bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 30-35 dərəcə isti olacaq. Cənub bölgəmizdə əsasən yağmursuz hava gözlənilsə də, gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 28-33 dərəcə isti olacaq. Şimal bölgəsində də eyni əsasən yağmursuz hava olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 27-32 dərəcə isti olacaq. Qərbi Azərbaycanda günəşli hava üstünlüyü təşkil edəcək, mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-24, gündüz 30-35 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.